Salam Yüksəliş TV-nin izləyiciləri, bugün müsahibimiz Şabran rayonundan Əmrullayev Fuatdır. Müzəffər Azərbaycan ordusunun qələbəsində onun da böyük payları olmuşdu. Fuad bəy, buyurun. İlk növbədə hər kəsi salamlayıram. Azərbaycan ordusu olmağından hər kəsi bu qələbə münasibətlə təbrik edirəm. Şəhidlərimizin Allah rəhmət eləsin, onların analarının əllərini öpürəm. Qazilərimizə Allah şəfa versin, içində mən də daxil olmaqla. Mən Əmrullayev Fuad İsmailoğlu. 2020-ci sentyabr ayında Şabran rayon hərbi komissarlığından çağırılmışam və Azərbaycan Respublikasının prezidentinin xüsusi əmri olaraq iş döyüş əməliyyatı həyata keçirdi. Əks hücum əməliyyatı həyata keçirdi. İş oraraq döyüşümüz Füzuli rayonunda baş verdi. Füzuli rayonunda baş verdiyimiz döyüşlərdə iştirak etdi və orada o böyük uğurlar əldə etdi, böyük nailiyyətlər əldə etdi. Hətta orada çoxlu irəliləyişlər oldu. Bu irəliləyişlərin sayəsində hamımız Azərbaycan ordusunun böyük səyləri vardır. Biz Füzuli rayonunda döyüşdüyümüz müddət ərzində çox böyük bir yerlər aldıq. Hətta orada deməli bizim yaralarımız oldu. Biz yaralıları döyüş meydanından çıxarıb onlara ilk tibbi yardım göstərib öz təkrar döyüş meydanına qayıtdıq. Füzuli rayonunda olduğumuz müddət ərzində Musabəylidə, yuxarı aşağı Əbdürrahmanlıda, Düdüksü kəndlərində olduq. Füzuli rayonunda döyüşdən sonra Cəbrayıl rayonunda olduq. Cəbrayıl rayonunda da biz orada döyüş əməliyyatı keçirdik. Döyüş əməliyyatı həyata keçirdiyimiz zaman ərzində də orada da böyük bir nailiyyətlər, uğurlar əldə etdik. Və Cəbrayıldan sonra Xocavənd rayonunda iş giriş etdik. Xocavənd rayonunun Hadud qəsəbəsindən sonra oradan Zoğalbulaq kəndində olduq. Orada da həmçinin bir çox nailiyyətlər əldə elədik və ən son Xocavənd rayonunun Şəhərkənd adlanan bir kənd hissəsində olduq. Hər bir əskərin, zabitin arzusu idi ki, Şuşa döyüşlərində iştirak eləsin, Şuşaya qalxsın. Əlbəttə. Siz necə, siz o barədə nəsə bir düşüncələriniz var idi? Çox təəssüf ki, biz Şuşada, Şuşa barəsində mən çox danışa bilməyəcəm, çünki biz Şuşa ətrafında olmadıq və Şuşanın sol bir tərəfində olduq. Yəni Xocavəndin Qırmızı Bazar istiqamətində 3 km qalmış istiqamətində yer aldığım üçün çox təəssüf edirəm, mən oraya qədər irəliləyə bilmədim. Ən şiddətli döyüşlər hansı istiqamətdə getdi sizin döyüşdüyünüz rayonlarda? Ən şiddətli döyüşlər Xocavənd rayonunda baş verdi. Xocavənd rayonunda Şəhərkənd ərazisində 3 gün biz mühasirədə qaldıq. 3 gün mühasirədə qalmamıza baxmayaraq biz təkrar hücuma keçib və düşməni məhv elədik. Onu aciz vəziyyətə saldıq. Bizim döyüş oldu 44 gün ərzində olan bu müddət ərzində biz çox böyük uğurlar əldə etdik və bizim də hətta mənim şəxsən tanımadığım döyüş yoldaşlarımı mən orada özümə qardaş bildim. Şəxsən onların bir neçə adlarını çəkə bilərəm. Qaraxanov, Miryaqul, Tağıyev, Rüfət, Cümşüdov, Pərviz bu insanların sayəsində bunlar mən onları tanıdığım müddət ərzində çox mənə çox sevinc bəxş elədi ki, onları mən tanıdım. Onlar doğma olublar sizə. Bəli, bəli, əlbəttə ki, biz onlarla bir yerdə yatıb, bir yerdə dururduq, bir yerdə az qalır, bir yerdə tox olurduq, bir yerdə susuz və bir yerdə də xoş günlərimiz də keçirdi. Hətta döyüşün olmasına bizim heç bir, yəni ki, belə deyək, qorxu hissi yox idi. Əksinə bizdə vətənpərvərlik və biz hər zaman irəli getməklə can atırdıq. Mühasirədə qaldığımız müddət ərzində İki gizirimiz, Nur Mamedov, Elvin və gizir Şahbazov aşağı düşüb yemək və su təminat gətirmək istəyən zaman maşını çox təəssüflər olsun ki, orada vurdular və onlar maşının içində yaralandılar. Xoşbəxtlikdən onlar maşının içində yaralandılar və onlar təxliyə olundular aşağı. Xocavənd rayonunun Şəhərkənd ərazisində olduğum zaman, döyüş əməliyyatı həyata keçirdiyim zaman orada yaralandım. Və orada yaralandığım müddət ərzində təkrar mən çox təəssüf eləmək istəyirəm ki, biz aşağı qayıtma məcbur oldum. Çünki orada mənim yaralanmağım çox ciddi olduğu üçün döyüş əməliyyatını həyata keçirə bilmədim. Hansı nahiyədən yaralanmışsınız? Mən barmaq hissəmdən yaralandım. Sağ əlin ikinci tətik barmağından yaralandım. Orada yaralandığım müddət ərzində mən gəldim Cəbrayıl rayonunda Daşkəsən kəndində. Orada ilkin tibbi yardım alandan sonra Füzuli rayonunun mərkəzi xəstəxanasında deməli, müalicə olundum, əməliyyat olundum. Əməliyyat vaxtı barmağınızda amputasiya oldu? Bəli, oldu. Amputasiya oldu və qismən oldu, yoxsa tam oldu? Qismən oldu. Yara ciddi olmağına baxmayaraq və mən həkimlərdən xahiş edirdim ki, və tez bir zamanda sağalsın və orada olan döyüş
yoldaşlarımın və əsgər yoldaşlarımın yanına tez qayıtma ümidi ilə yaşayırdım və içimizdə bir şuar var ki, ancaq ileri getmək və zəfər və qələbə qazanmaq. Biz orada ancaq ileri getmək və böyük uğurlar və böyük nailiyyətlər əldə etmək istəyirdik. Mən hətta aşağıda olduğum müddət ərzində ancaq onlarla fikirləşmək və ancaq onları düşünürdüm. Ki və tez bir zamanda onların yanına qayıdım və yaram tez bir zamanda sağalsın. Hətta mən bunu hal-hazırda hiss eləməsəm də orada olan əsgər yoldaş, döyüş yoldaşlarıma bir köməkli, bir yardımım dəysin. Və mən Füzuli rayon mərkəzi xəstəxanasından təxliyə olundum Kürdəmir rayon mərkəzi xəstəxanasına. Kürdəmir rayon mərkəzi xəstəxanasına 800 gün yatdıqdan sonra Kəmkir rayon mərkəzi hospitalına təxliyə olundum. Orada müayinə üçün. Müayinədən keçmək müddətində mənə müayinədən keçdiyim müddət ərzində mənə müvəqqəti yararsız cəza və təkrar şəhadətləndirmə vermək şərti ilə 15 gün müddətində məzuniyyət verdilər. Məzuniyyətdən qayıtdıqdan sonra mərkəzi hərbi hospitalına təkrar müayinə üçün getdim. Təkrar müayinə üçün getdiyim zaman məndə bütün sənədləri yoxladı və orada mənə yararlı yazdılar. Mənim bu yararlı yazmaq səbəbindən narazıçılığım, etirazım var. Çünki məndə barmağımın ucu hissəsində, tətik barmağımın ucu hissəsində getdiyi üçün və bütün barmağımın hissiyatını, yəni hiss eləmirəm, hiss eləmirəm barmağımı. Çünki o barmağı ucu hissəsindən, bir hissəsindən, yəni dırnaq olan hissəsinə qədər gelmişdir. Yəni amputasiya olunmuşdur barmağım. Barmağın amputasiya olduğu zamanda, yəni indiyə qədər, yəni barmağımda hissiyat yoxdur. Mən bu qərardan etirazlıyam və onlar mənə yararlı yazmağın səbəbini də anlamıram. Əlavə etmək istəyirəm ki, döyüşdə göstərdiyim sücaiyyətə görə hərbisi komandiri tərəfindən fəxri fərmanla təltif olunmuşam. Füzuli, Cəbrayıl rayonlarının və Xocavənd rayonunun bir neçə kəndi işğaldan azad edilməsində fəal iştirak etdiyimə görə heç bir medalla təltif olunmamışam. Prezident aparatına elektron poçt vasitəsilə etiraz və narazılığımı bildirmişəm və əminəm ki, bu barədə mənə müsbət cavab verərlər.